Xəzər var. Həmişə İranın şəninə, nə bilim, İran xeyrinə fikirlər səsləndirib və İranın Azərbaycandakı səfirliyinin maşınının ön oturacağında oturan adamdır Elşən Xəzər. Bilirsiniz, müəyyən meyxana yarışmaları filan beş məkan, amma sonradan artıq dini yönüm aldı və özünün İran agenti olması ilə bağlı iddialara cavab verib, bildirib ki, məni İran agenti kimi qələmə verənlərə sadəcə ayıb olsun, indi biz İrana görə ibadət etməyək. Baxın, buna deyirlər söhbətin istiqamətini, yönünü dəyişdirmək. Bizim Elşən Xəzərin meyxanaçı olmasına, digər istedadlarına heç bir şübhəmiz yoxdur. İbadət etmək də hər kəsin haqqıdır, etməmək də həmçinin hər kəsin hüququdur. Yəni, birinin hüquqlarının başladığı nöqtədə digərinin hüquqları bitir. Yəni, Elşən Xəzər üçün ibadət etmək, tutaq ki, vacibdir, tamam, nə gözəl, dinin qaydaları var. Başqa biri üçün bu vacib deyilsə, bu o demək deyil ki, yəni, amma məsələ ondan ibarətdir ki, adama verilən sualın mahiyyəti haradır? Deyir, İrana görə ibadət eləmir. Yəni, axı adama konkret verilən sual bu deyil. Bu, birbaşa mətləbdən yayınmaqdır. Və keçmiş meyxanaçı, əslində keçmiş, bilmirəm, meyxanaçı olurmu, olmurmu? Elşən Xəzər sosial şəbəkələrdə onun haqqında İran agenti deyilməsi məsələsinə aydınlıq gətirərkən bildirib ki, bu yalandan başqa bir şey deyil. Bəli, ibadət əhliyəm, əqidəm də şiədir. Əgər mənim İran agenti olmağımı bununla əsaslandırırlarsa, onda belə çıxır ki, ölkənin 80% agentdir. Axı, ölkədə şiə çoxluq təşkil edir. İranda 40-50 ildir inqilab olub. Ondan əvvəl bəyən bizdə şiəlik yox idi. Məhərrəmə getmir, aşura günü etmirdilər. Belə şey olar, valla ayıbdır. Deməli, bax, bu açıqlamanın özündə də yenə bir bölücülük var. Bir daha deyirəm, mənim Elşən Xəzərin şəxs olaraq, mənim üçün yəni, belə bir maraqlı persona deyil, indiyə qədər yaradıcılığım ərzində adı mənim dilimə 3 dəfə ya gəlib, ya gəlməyib. Heç inanmıram. Amma bu adam yenə də işin içərisində ölkənin daxilində bir bölücülük yaradır. Mən şiyəyəm, mən sünniyəm və s. və ilaxır. Yəni, bu dolayı yolla yenə də faktik olaraq işini görür bu adam sanki. Yəni, işin içərisində işini görür. Yəni, sən şiyə məsəbi ol, digər təriqət ol, bunun nə aidiyyəti var? Yəni, güya ki, bunun şiyə olduğuna görə İrana çalıblar. Bütün dini təriqətlərə, bütün dini nətər deyirlər, məzhəblərə, söhbət məzhəblərdən gedir. Yəni, Hənəfi, Şahvi, Cəfəri, Sələfi, Sünni, Şiyə və s. bu təriqətlərdən gedir, bu məzhəblərdən gedir daha doğrusu. Hər birinə hörmətimiz var. Amma yəni, sən özünü müdafiə eləmək üçün artıq şiyəliyə sığınırsan, buradan, nə bilim, güya mən şiyə olduğuma görə mənə sıxışdırırlar, ölkədə dini qarşıdurma yaratmağa cəhd edirsən. Yəni, 50 yaşında bir adamın bunu eləməsi çox ayıbdır sadəcə. Elşən Xəzər deyir ki, bəzi insanlar sosial şəbəkələrdə baxış sayı toplamaq üçün nə olsa yazırlar. Tamam, yaxşı, bəs Qasım Süleymaninin deməli, öldürülməsi zamanı gətirib ora şam qoymaq, gül qoymaq, çiçək qoymaq, İran səfirliyinin, avtomobilinin ön sırasında, ön nətər deyirlər, oturacağında oturmaq nədir bəs? Yəni, bu da şiəlikdir mi? Yəni, niyə İran səfirliyinin ön oturacağında, nə bilim, başqa bir meyxanaçı, Namiq Qaraçıxurda niyə oturmur, Mehman Əhmədli niyə oturmur, Namiq Məna niyə oturmur, hansı ki, bunlar səndən qat-qat məşhur meyxanaçılardır. Namiq Qaraçıxurunun pencəyi bu ölkədə Elşən Xəzərdən məşhurdur. Yəni, Namiq Qaraçıxurunun pencəyi Elşən Xəzərdən məşhurdur. Yəni, özün qoyuram kənara. Digər meyxanaçıların heç adını çəkmirəm. Nəyə görə Namiq Qaraçıxurunu da İran səfirliyinin tədbirinə çağırmırlar? Yəni, buna cavab verə bilən varsa, mən heç bu mövzuda Elşən Xəzərdən hətta üzr istəyə bilərəm. Yəni, söhbət meyxanadan gedirsə, söhbət söz sənətindən gedirsə, nə dəyişmədə, nə yaraşıqda, nə boybuxunda, nə söz atışmasında, nə populyarlıqda, nə məşhurluqda Namiq Qaraçıxuru, yəni Kreml sarayında meyxana demiş adamdır. Yəni, dəvət eləyəydilər də onu da. Namiq mənanı. Mehman Əhmədli, deməli, Elşən Xəzərin müəllimidir. Baxmayaraq, Elşən Xəzər ondan yaşda bir yaş böyükdür. Mehman Əhmədlini çağıraydılar da həmin o səfirliyin tədbirlərindən. Deyirdilər ki, Mehman bəy, buyurun gəlin, siz bunun ustadısınız, bu Elşən Xəzərin. Elə sizi də bir ustad kimi orada görmək istəyirik. Niyə onu çağırmırlar? Bəyəm Elşən Mehmandan savadlı adamdır mı? Elşən bəyəm
mehmandan çox mu bilir meyxananı? Deməli burada mehman da ibadət eləyir. Mehman da ibadət əhlidir. Yəni dini qaydaları bilir. Bəs nəyə görə məhz səni dəvət eləyirlər o tədbirlərə? Yəni bu qədər mi cəmaat avamdır? Bu qədər mi belə nətər deyirlər savadsızdır? Yəni heç nəyi dərk eləmir. Yəni bu ölkədə meyxananın rəmzi sənmi sən? Xeyr, səndən güclü meyxanaçı yoxdur mu? Var, özü də çox kifayət qədər. Ən məşhursan mı? Yox. Başqa nə? Səni başqa nə bağlaya bilər İran səfirliyinə və yaxud da İrana? Yəni məşhurluğun ən məşhur meyxanaçı deyilsən, ən yaxşı meyxanaçı deyilsən, ən yaraşıqlı meyxanaçı da deyilsən, ən savadlısı da deyilsən. Orta bab öz dövrünə görə tanınan, məsələn deyək, meyxananın belə biraz futbol dilinə deyəcəm, nə Ronaldosu deyilsən, nə Messisi deyilsən, yəni maksimum meyxananın nə bilim, Vaqif Cavadovusan, nə bilim, belə də yəni orta bab meyxanaçı. Deyə gəlsin də, yəni axıra bir 10-12 nəfər qalmışdı, onlardan birisi. 16 nəfərin içində 10-12 nəfərdən biri. Niyə bəs birdən-birə sən İran səfirliyinin diqqətini çəkirsən? Və açıqlamanın ardını oxuyuram. Cəmaatın evdə anası, atası, yoldaşı, övladı var. Bir insanı ittiham edən zaman onun dəlil və sübutu olmalıdır. Bəli, mən İslami şeirlər yazıram. Deməli, Türkiyə, İraq, Almanya, Rusiya, İrana dəvət edirlər. Gedib şiə toplumu olan mərasimlərdə iştirak edirlər. Bu adam konkret bölücülüklə məşğuldur. Mən hesab edirəm ki, bu adam nəzarətə götürülməlidir. İnanın ki, ard-arda şiə başa düşmədim. Yəni, burada güya kim ya şiəliyi, ya sünniliyi danır ki, bu davamlı olaraq eyni şeylər. Yəni, bir məhzəbə sığınmaq, məni qoruyun, məni qoymuyun, məni nə bilim öldürdülər, məni astılar, məni kəstilər. Nə qədər sığınacaqsan sən bu məhzəblərə, bu şiə məhzəbinə? Kim şiəliyə nəsə deyir, İrana gedirəm, İraqa gedirəm, filan edirəm, nə bilim. Tamam, ona qalsaydı, gəlin belə bir şey deyim sizə də. İslam dininə, nə bilim, şiəliyin digər məsələlərlə bağlı Azərbaycanda Allah rəhmət eləsin, Vüqar Biləcəri, onun da fotosunu çox istəyərdim, zəhmət deyilsə bir fotosunu tapaq verək. Azərbaycanda əruz vəznin, İslam dinin qaydalarını Vüqar Biləcəridən o tərəfə bilən ikinci bir meyxanaçı olmayıb. Niyə onu da dəvət eləmirdilər? Cəmi 2 il öncə vəfat edib. Onu da dəvət eləyirdilər İran səfirliyinin tədbirlərinə. Vüqar Biləcəridən çox mu bilirsən sən? Vüqar Biləcərinin bildiyinin 10%-ni bilmirsən. Nə əruzdan, nə dində, nə digər məsələlərdə. Və səni niyə dəvət edirlər? Vüqar Biləcərini dəvət eləmirlər. Vüqar həm qəzəli bilirdi, həm digər məsələlər. Yəni, Allah rəhmət eləsin, bax ekranlarınızda görürsünüz. Vüqar Biləcərini dəvət edirlər də. Yəni, vizual olaraq da bir oxşarlıq var. Səndən cavandır, səndən daha dərin savada malikdir, səndən daha çox dünya görüşünə malikdir. Baxmayaraq ki, aranızda 15 yaş fərq var. Amma Vüqarın bir beyti bəlkə də Elşən Xəzərin bütün yaradcılığına bərabər idi. Tamam, dəvət eləyirdilər Vüqar Biləcərini. Demək ki, burada işin əslində, işin kökündə tamam başqa şey var. Burada nə bilim, ana, ata, bacı, nəm, qardaş, şiəlik, bu şeyləri işin ortasına qatmaqla dolayı olan məsələdən, yəni işin içərisindən çıxmaq cəhdləri var. Bir daha deyirəm, Azərbaycanın ən məşhur meyxanaçısı deyilsən. Ən məşhur meyxanaçı deyəndə ilk ağla gələn adamlar kimlərdir? Meyxana deyəndə kimlər ağla gəlir bugünkü gündə? Namiq Qaraçuxurlu, nə bilim, Pərviz Bülbülə, Orxan Lökbatanlı, o birisi, bu birisi və s. və yalaxır. Tamam, sənin bir həmkarın var, Akşın Fatih. Bir vaxtlar eyni yerdə, o da dini meyxanlar deyib. Onun yadı hallanmır bu məsələlərdə. Səninlə qərəzimiz nədir? Səninlə nə qərəzimiz var, nə şəxsi qərəzimiz var? Səninlə, yəni səni niyə istəməyək ki, biz sən də Azərbaycanlısan, əslən Cəllabat rayonundansan. Yəni, Əhmədlidə böyümüsən, əslən Cəllabatdansan, Elşən Xəzər. Sən niyə istəməyək, səninlə bizim nə qərəzimiz ola bilər ki? Amma sən illərdir, İran səfirliyinin bir tədbirini buraxmamısan. Bu diqqət çəkməyə bilməz axı. Yəni, təsəvvürləyin ki, məni bir səfirliyə, nə bilim, Azərbaycanla Türkiyənin Bakıdakı səfirliyi olsun, digər səfirliyi olsun, məni bu qədər davamlı surətdə ora çağırırlarsa, demək ki, məni istəyirlər, mənlə əlaqələri var, mənlə dostluqları var, nə bilim, xətrimi istəyirlər, mən də onları istəyirəm və s. və yəl axırda. Yəni, niyə görə
Və ardınca davam edirsən. Bu arada hər kəsdən, 150 nəfər bizi canlı olaraq izləyir, hər kəsdən xahiş edirəm. Canlımızı bəyənin və paylaşın, çox xahiş edirəm. Çox önəmli məqamlara toxunuruq və çox önəmlidir bunları deməli, bilməyiniz. Çünki bir çox hallarda bizə cəmiyyət olaraq başqa informasiyalar verilir, amma işin əslində tam ayrı məqamlar dayanır və mən bilirəm ki, bu məsələdən sonra da bu açıqlamalardan sonra ola bilər ki, bizə də müəyyən təzyiqlər olsun, bizə də müəyyən nə bilim, baskılar olsun, necə ki, sosial şəbəkələrdə olur. Amma fərq etməz, yəni söhbət dövlətçilikdən gedirsə, bu işlərin axırına qədər getmək lazımdır. İndi diqqətlə oxuyuruq. Bir insanı ittiham edən zaman onun dəlili və sübutu olmalıdır. Dəlili sübutlarını hamısını qoyduq ortalığa. Bəli, mən İslami şeirlər yazıram və filan filan bunlar deyir. İndi kim hara gedirsə oranın agenti olur. Onda Türkiyənin, Almaniyanın da agenti desinlər də, o ölkələrə də gedirəm. Qardaş, sən kaş elə Türkiyənin agenti olardın, heç bir problem yoxdur. Kaş elə sən Türkiyə, Türk nətər deyirlər, bizim bu Türkiyə ilə dostluğumuza bir şeirlər, qəzəllər ithaf eləyəydin, nə bilim, nə eləyəydin, eyb yox. Sənə bir, kimsə nəsə deməzdi. Sən amma müharibənin gedişatında Erməniyə pulsuz yanacaq göndərən, Anna Kopiyanın başına gətirib örpəyə atan, Farsın, İranın təbliğatını aparırsan ölkədə. Yəni, o baxımdan da, yəni sənin Almaniyanın niyə o işin gözünə qatıb bilmirəm, amma yəni, burada bir eyham var. Yəni, əslində, yenə də niyə Türkiyə adını çəkirsən, onu bilmirəm. Başqa tərəfdən, özdə hansı ölkəyə getsə, sosial şəbəkələrdə özümüz çəkib paylaşırıq. Bəli, özünüz çəkib paylaşırsınız, necə ki, İran səfirliyinə də gedirsiniz, oranı ümumiyyətlə su yoluna döndərmişdiniz. Bunu hər kimdirsə qərəzdədir. Mən belə insanlara təəccüb edirəm. Nədir axı bunların fikri? Mənim adımı İranla əlaqələndirməsinlər. Allah xalqımızı qorusun. Hansı xalqı qorusun? Azərbaycan xalqını qorusun. Yoxsa hansı o sizin xalq, hansı xalqdır onu da bir deyəydiniz zəhmət olmasa. Meyxanaçı deyir ki, kimlərisə sosial şəbəkədə İran agenti adlandıranların özləri araşdırılmalıdır. Aha, bu əks hücumdur. Kontur ataka. Əks hücum və stat. Bu cür insanları araşdırmaq lazımdır ki, bunlar nə niyyətdən, kimin tapşırığı ilə belə şayələr yayırlar. Baxın, bu yaxınlarda Azərbaycanda İnteraz televiziyası, Salam News informasiya agentliyi və s. bir neçə deməli, İran yönümlü media orqanlarının bir 7 nəfər əməkdaşı saxlanıldı. Onlarla kimin nə qərəzi vardı? Biz onları tanıyırdıq jurnalist kimi və s. və ilaxır, görürsünüz. Amma işin əslində başqa məsələlər var. Onlar da bütün günü İran təbliğatı aparırdılar. Onlar da bütün günü İranın xeyrinə materiallar dərc edirdilər. İnteraz kanalında bircə o qalırdı ki, səhər tezdəni Xomeynidir, Xamneydir, onun nə bilim, məsləhəti ilə açaq ki, hə, səhərimiz açıldı, gecəniz xeyrə qalsın. Və görürsünüz, işin əslində nələr var, nələr var imiş. Və dövlətin xüsusi xidmət orqanları, digər qurumları məsələni araşdırandan sonra məlum oldu ki, aha, burada deməli başqa məsələlər var. Və bu dövlətin vətəndaşı ilə nə qərəzi var ki, 7 nəfəri bir gündə saxlasın, həbs eləsin. Yəni, nədir qərəz? Yəni, o 7 nəfəri dövlət içərdə baxmalıdır həbsxanada. Yeməyin verməlidir, suyun verməlidir və s. Dövlətin nə qərəzi var Elşən Xəzərlə və yaxud da intiqamın Elşən Xəzərlə nə şərik malı var? Sən meyxanaçısan, mən jurnalistəm. Və yaxud da jurnalistin səndən nə qərəzi ola bilər, ay Elşən Xəzər? Meyxanaçı deyilir ki, toylara şərik. Hə, bundan başqa, məsələnin bir başqa tərəfi də var. Sən əgər çörəyin, belə deyək, bir meyxanaçı kimi toylardan, məclislərdən çıxırsa, meyxana demirsənsə, toylara getmirsənsə, hardan dolanırsan, qardaş? Yəni, bu dolanışıq hardandır, necədir? Yəqin vaxtında özünə gün ağlamırsan, onu da deyə bilərsən, amma çox maraqlıdır. Yəni, neçə illərdir toylara getməyən adam necə dolanır? Və sonra davam edir ki, hara gedib gəldik, kimlə nə olur, hansı təyyarə ilə gediriksə, hamısı açıq bilinir. Bunlar axı niyə belə eləyirlər, onu özünüzdən soruşun. Bizi dövlətimizlə, millətimizlə üz-üzə qoymaq, xalqın gözündən salmaq istəyirlər. Şükür ki, dövlət hər şeyi görür. Dövlət hər şeyi görür, amma müəyyən araşdırmalar mütləq yəqin ki, nətər deyirlər, nəzərə alınacaq gedişat. Qlobal infonun yeri gəlmişkən məlumatıdır bu. Qlobal infoda yeni yaradılmış, amma öz sözünü deməkdə olan media qurumlarından biridir və bu açıqlamanı da elə belə almazlar. O üzük Elşən Xəzər barmağındakı üzüklə bağlı yayılan xəbərə aydınlıq gətirib. Bildirib ki, o üzük heç mənim olmayıb, bir tanış şəxs onu satışı ilə məşğul idi. Mən də görüb, bəyənib, paylaşdım. Hətta paylaşımda üzüklə bağlı
kısa məlumat da vermişəm. Bu hardasa 5 il öncəyə ait görüntülərdir. İndi onu da atıblar ortaya ki, güya üzük İrandan gəlib. Zəhmət olmasa Elşən Xəzər üzük, belə bir görüntü biz onu tapıb verə bilərikmsə, əgər mümkündürsə. Deməli bir görüntü üzükdür. Barmağından çıxardır, atır suya, ilahi möcüzə filan. Bu bir əqiq daşıdır. Yəni bu xüsusi bir daşdır. Onu deməli biraz islaq olanda, islaqdan da, yəni o qaranlıqda işıq verir. Yəni onu da bir cəhalətindən, elə bir sanki insanları cəhalətə sürükləmək kimi. Bax, həmin bax, şəkili də görürsünüz. Bu arada, dəyərli izləyicilər, çox sağ olun. Canlı yayımızda olduğumuza görə bir bəyənək canlı yayımızı bəyənmək eləyək və burada olan hər kəsə təşəkkür edirəm. Çox vacib, çox önəmli məqamlardır. Bu, ümumiyyətlə, əslində bu yayımı, bu fikirləri səsləndirmək mənim özüm üçün də bəlkə bir təhlükə daşıyır. Ona görə ki, Elşən Xəzər, bir daha deyirəm, bunu yəni dammadan deyirəm, bir müəyyən bir auditoriyası olan bir meyxanaçıdır və bugünkü gündə də 10 illərlə İranın burada apardığı o təbliğatın nəticəsində hələ də qəflətdə olan, hələ də cahil olan insanlar var ki, mən bugün danışdıqlarım onlara İsrailin adamı danışır düşüncəsi yarada bilər. Bu təbii haldır, çünki bilirsiniz, bu qədər cəhalətə sürüklənib, müəyyən nətər deyirlər, istiqamətlərdə, Bakı müəyyən kəndlərində, müəyyən bölgələrimizdə bu təbliğatlar illərlə aparılıb. Yəni bugün nətər deyimi, yəni bu dediyim sözlər sanki əstağfurullah, Allaha qarşı işlədilmiş kimi gəlir bəzi adamlara. Amma bu belə deyil, həqiqətən də belə deyil. Siz düşünün ki, ortada dövlətdən, dövlətçilikdən söhbət gedir. Dövlətçiliyə təhdiddən söhbət gedir, dəyərli izləyici. Ona görə də yəni hər kəsdən xahiş edilən bu mövzuya qəti layiq qeyd qalmayaq. Və güman edirəm ki, bax, Hacı Şahinlə bağlı da yeri gəlmişkən bir məqamı diqqətinizə çatdırım, yenidən qayıdacaq mövzuya. Dünənləri Hacı Şahinin bir görüntüsü vardı kalbasa sexlərinin birində konkret olaraq. Həmin o kalbasa sexində Hacı Şahin belə deyək, şəkil çəkdirmişdi ya çəkdirilmişdi, bilmirəm, hər nədirsə, yəni fərq etməz. Və deməli, danışıb bu barədə və ölkəzə açıqlama verib. Deyib ki, mən heç bir məhsulun reklamında iştirak etməmişəm və etmək fikrimdə yoxdur. Deməli, din xadimi kimi bizə müxtəlif müəssisələrdən oradakı istehsal prosesini yaxından deməli, müşahidə edib insanlara halallıqla bağlı məlumat vermək üçün müraciətlər olur. Qafqaz Müsəlmanları İdarəsində bununla bağlı bir komissiya var. Mən o komissiyanın üzvüyəm, biz yerlərdə gedib onu araşdırırıq. Çünki insanlar halallıq üçün din xadimlərinə müraciət edirlər. Dini qaydalara uyğun olub olmamasını akta və s. aidiyyatı qurumlar araşdırır. Mən başa düşmürəm. Yəni, bu indi neyinə məlidir? Bu sex gedib kalbasaların yoxlamalıdır. Neyinə məlidir? Bu adam şeyxin müşaviri səviyyəsində bir adamdır. Yəni, necə olur bu? Bu arada, dəyərli izləyicilər, bir daha diqqətinizə çatdırıram. Hər gün səhər saatlarında, səhər 9:30-da, axşam 19:30-da xəbər buraxılışımız olur. Mütləq şəkildə xəbərlərimizi izləyin. Bax, bizi əməkdar artist Ədilə Əflakinin burada şərhində